xalqımızı Novruz bayramı münasibətilə təbrik edirəm. Düzdür, mən yeni ili daha çox sevirəm, açığını deyim. Bayram mənim üçün nə ifadə edir? Novruz bayramı deyəndə, yəni ağlıma gələn artıq martın əvvəlindən nənəmin səməni cücərtməsi, hərəmizin adına bir səməni cücərdirdi və kimin səmənisi daha çox cücərəcək, daha tez böyüyəcək, daha yaşlı, daha bol olacaq. Martın orta 10 günlüyündə hər gün kiminsə evində yığışmaq, bibilərin bizə gəlməsi, anam, nənəm bir yerdə xəmir işləri eləmək, oradan bizə də balaca xəmirlər vermək, nə bilim, şəkərbura bükməyi, şəkərbura bəzəməyi, mən çox qəşəng bəzəyirdim, özümü də tərifləyim biraz. Məsələn, qonşularımız da məni çağırırdı ki, gəl bizim şəkərburalarımızı da bəzə. Yəni, birlikdəlik mənim üçün ifadə edir Novruz bayramı. Bizim vaxtımızda məsələn çox olurdu, yəni 3 rəqəmli, 4 rəqəmli sayda pişirdi qoğallar, şəkərburalar. Məsələn, paxlava tavaları 3-4 dənə olurdu. Bir invaziv kardioloq olaraq buradan səslənmək istəyirəm. Novruz bayramında çoxlu şəkərbura, paxlava, qoğal yeməyin. Çünki onların hamısı kərə yağı ilə hazırlanır. Xüsusilə də stent qoyduğumuz xəstələr. Sizə qadağan, əgər şəkəriniz yoxdursa, sizə qadağan elədiyimiz tək qida kərə yağıdır. Ya da evdəkilərdən xahiş edin, sizin şəkərburalarınızı kərə yağı ilə bişirməsinlər.